Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərbaycan ordusunun zabiti vəfat edib. Mansit az xəbər verir ki, bu barədə əmən məlumat yayıb. Bildirilib ki, 2023-cü ilin 19-20 sentyabr tarixlərində Qarabağ İqtisadi Zonasında həyata keçirilən antiterror əməliyyatı zamanı ağır yaralanan Azərbaycan ordusunun zabiti Leytenant Bağırov Ülvi Hənifəoğlu 07 aprel 2024-cü il tarixində müalicə olunduğu tibb müəssisəsində vəfat edib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid zabitimizin ailəsinə və yaxınlarına dərin hüznlə başsağlığı verir. Səbir. Diləyir, Allah rəhmət etsin.